Rusiyanın cəbhədəki uğursuzluqlarına görə Müdafiə Naziri Sergey Şoygu Prezident Putinin qəzəbinə tuş gəlib və ordu rəhbərliyindən uzaqlaşdırılıb. Bu barədə Britaniya Müdafiə Nazirliyinin kəşfiyyat icmalında deyilir. Qarşıdurmanın gedişi barədə hesabatı Putinə birbaşa Ukraynadakı əməliyyat komandirləri verirlər. İcmalda qeyd olunur ki, çox çuman döyüş təcrübəsi olan Rus zabit və əskərləri Rusiyanın müharibədə irəliləyişinin dayandığına görə mütəmadi olaraq Şoygunun səmərəsiz rəhbərliyini ələ salırlar. Görünür hərbi təcrübəsi olmayan və karyerasının böyük hissəsini tikinti sektorunda, eləcə də Fövqəladə Hallar Nazirliyində keçirən Şoygu uzun müddət reputasiyası üzərində çalışıb deyə icmalda bildirilir.